Sonra da deyirlər ki, qazi ora nə üçün getmişdi? Başa düşə bilmirəm. Yaxşı qazi getdi, canın qoydu. Hər indiyənə kimi də ki şəhidlərimiz var. Kim döyüşür orada? Mülki insanlar, kasıb adamlar. Biriniz gördünüz ki, hansısa məmurun qapısına şəhid gəldi. Gəlməyəcək də, bunu unudun. Bunu unudun. Xəzər rayonu Buzovna kənd bələdiyyəsindəki özbaşınalığı etiraz olaraq özünü yandırdığı bildirilən Qazi Elnur Rüstəmov 11 sentyabr gecə saatlarında vəfat edib. Qeyd edək ki, Elnur Rüstəmov 2-ci Qarabağ müharibəsindən sonra intihar edən 41-ci qazidir. Yaxşı, bana bak, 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 yaxşı, dili qatlandı, yaxşı, dili qatlandı, pardon, dili qatlandı, dili qatlandı, Kardeşler, biz həmişə deyirik ki, biz vətən müharibəsində iştirak eləyən qazilər olsun, veteranlar olsun. Biz valla bunu tam səmimi deyirik ki, biz ora yenə deyirik, biz mal üçün, mülk üçün getməmişik. Aydın məsələdir ki, müharibədə şəhid dolar, qazi dolar, yaralı dolar. Çox təəssüflər olsun ki, vətən müharibəsindən çıxıb gələndən sonra veteranlığımızı nə ala bilirik? Qazilərimiz nə öz haqqlarını ala bilirik? Bir həftə olar qazimiz dünyası dəyişməmişdən qabaq. Heç nə, gedib icra başına və yaxud da bələdiyyə deyib ki, bəs mənim kasıbam, qaz çəkilməyə biraz maddiyyat kömək olsun. Hərəmizə bir söz deyirlər, birimizə deyirlər dilənçisiniz, birimizə deyirlər ki, bəs deyin, tabi siz təngə yığmışsınız bizi. Bax, bugün aydın məsələdir ki, atası, anası, dünyasını dəyişən şəhidimiz var idi ki, bugün diqqətdən kənar qalmışdı o adam. O adamın qapısına heç kim gəlmədi, ancaq elə bizim kimi mülki insanlar və səs salandan sonra gəlir onun qapısını açdılar ki, budur, budur. İnanırsınız ki, siz onun palatqasının biz öz cibimizdən pulunu verdik, 280 manat pul eləyirdi. Siz deyin, onun mərasimdə onun icra başçıyanı öz tərəfindən onu elədi. Elə şey də var ki, biz eləyirik çox. Bax, qazimiz dünyasını dəyişir, düzdür. Hansı bir məmur niyə gəlmir bura? Niyə növə məmur gəlir, dünyasını dəyişəndən sonra gəlsin yoldaşına desin ki, Allah rəhmət eləsin, məkanı cənnət olsun. Bax, mənim özüm vətən müharibəsini iştirak edəcəm. Veteranam, dildə deyirlər. Hərbi biletimdə də var. Füzulidən Şuşaya kimi iştirak eləmişəm. Könüllü qatılmışam. Hərbi biletimdə döyüş yazı yazılar. 27-sindən və müharibə bitənə kimi. Mən gedib deyirəm mənim veteranlığım hanı, deyil əlifba ilə gəlir. Mən başa düşə bilmirəm, mən əlifbanı ilə uşaq vaxt oxumuşam da. 80 manat veteran pulu verir. Gün axşama kimi hər gündə qiymətlərə baxsınız ki, qiymətlər günü gündən qalxır. Açıq danışaq, 80 manatdan hansı bir vətəndaş dolana bilər? Fikir vermişsiniz, diqqətlə danışaq da. Hansı bir vətəndaş 80 manatdan dolana bilər? Kommunal andı olsun Allaha gəlir, 110, 120, 130 manat pul gəlir. Və məktəblər açılır. Allahın dostu qazilərimiz, veteranlarımız burana and olsun pul tapa bilmirlər, aparsın uşaqları məktəbdə alsınlar. Bilmirik kirayə pulu verə, bilmirik dolanaq, bilmirik vətən müharibəsi gedir, hələ qurtarmayın vətən müharibəsi. Günü, bax, 50 dənə şəhidimiz gəlir, bir neçə dənə qazilərimiz var. Allah qədər, sən hər tərəfdən elə bütün yük hamısı bizim üstümüzə düşür. Amma hanı, hanı diqqətdən qərar qalır. Şəhid gəlir, hər gün şəhid gəlir, hər gün şəhid gəlir. Biz yenə deyirik, kimisə balasına ölüm arzulamırıq. Ay, bu varının balası niyə ölmədi, idra başçının balası ölmədi. Xeyr, biz heç kimi ölüm arzulamırıq. Sadəcə olaraq, fakt olaraq deyirik ki, vətən müharibəsində iştirak eləyənlərin, döyüşənlərin, şəhid olanların 100-100 hamısı kasıb uşaqlarıdır. Atasız, anasız şəhid
olan uşağın, siz fikirləşin, nə ata var, nə ana var, uşaq şəhid olub. Və dübarədə işə də düzələndə Kamil Zeynalı da görsün, çəkib paylaşıb. 6000 manat pul alıblar. Güya bunu heç kim görmür. Niyə gedib tədbirlərini görmürlər? Gedirsən iş axtarmağa, soruşurlar ki, ilk öncə, yedin ölkəyə ki, soruşmurlar ha, iş axtardığın insana demir ki, ixtisasın nədir, nəyi bacarırsan, bəlkə sən nəsə bir, neçə dil bilirsən, məsəl üçün, yəni, insanlar haqqında heç nə fikirləşmirlər, heç nə. İlk öncə soruşur, haralısan, səni kimsə göndərir, tapşırıq göndəriblər, mən başa düşə bilmirəm. Bu nə deməkdir? Haralısan, səni kim göndəribdir? Bak, 44 gün vətən müharibəsində qutarmışıq, düzdür. Elçin Lembaranski tabi bizə uca geyordu, prapsik olubdur. Elçin Lembaranski, xaric edin, bizə maddiyyata köməklə. Elçin Lembaranski, Kamil Zeylanlı, məsəlçün, bir neçə adın çəkmədikləri xeyriyyəçi insanlar var. Ha, bu nə deməkdir? Bu nə deməkdir? Hər gündə eyni problem olur. Bak, 41-ci qazimiz özün yanır. Niyə dövlət buna göz yumur? Niyə göz yumur dövlət buna? Bizim müharibəmiz bitmir. Düzdür, Qarabağ savaşı hələ bitmir, hər gündə şəhid gəlir, bax, dünənləri 50 şəhidimiz gəlir, hələ bilmək olmaz neçə dənə şəhidimiz gəlir, bax, görürsünüz, bax, qazi dünyasını dəyişir, bizik, qazilər, veteranlar, bir də polis əməkdaşlar. Hani bu orqanın nümayəndələr, hani, niyə gəlmirlər? Niyə gəlmirlər də, qardaş, adama sual verir, niyə gəlmir, niyə Müdafiə Nazirinin mətbuat xidməti niyə gəlmir? Niyə gəlmir? Amma çıxıb da danışanda belirlər, sizə eləmişdir, nə eləmişsiniz? Bugün geri yenə təkrar edəm, o atasız, anasız olan şəhidimizin mərasimində ancaq biz olmuşuq. Sağ olsun xalqımız, millətimiz, maddiyyatın gəlib onlar kömək eləyir. Biri nəbi qənd alır, biri gəlib sayar. Müdafiə Nazir Mətbuatanı, bax, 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 gözünüzün qabanı, bax. 4 gün verməniyə canqo, qan udduran oğlan, bax, bugün dünyasını dəyişir. Allah rəhmət. Sələnkarlıqdan, diqqətsizlikdən, qayğısızlıqdan. Niyə? Sonra da deyirlər ki, qazi ora nə üçün getmişdi, başa düşə bilmirəm, yaxşı qazi getdi, canını qoydu. Hər indiyənə kimi də ki, şəhidlərimiz var. Kim döyüşür orada? Mülki insanlar, kasıb adamlar. Biriniz görürünüz ki, hansısa məmurun qapısına şəhid gəldi, gəlməyəcəkdən, bunu unudun. Bunu unudun. 92-ci ilə böyük daim şəhid olubdur. Bu müharibədə kiçik daim oğlu şəhid oldu. Ağayev Azər Bayramalıoğlu, Ağayev Elmir Rasimoğlu, özüm də 44 gün vətən müharibəsində könüllü təxliyə qrupasında olmuşum. Hərbi biletimə də yazılıb ki, döyüş yerindən, müdafiə və mühafizə içində yox ha, döyüş yerindən. Amma yoxdur. Gedirəm veteranlığımı istəyirəm, mənə deyir ki, əlifba ilə gəlirik. Başa düşəm ilə mən vətən müharibəsində əlifba öyrənməyə getmişdim, yoxsa can qoymağa getmişdim mən. 44 gün mənim uşağım orada göz yaşı axıtdı. Mən bir dənə bütün qazi qardaşlarıma bir dənə bir şey xatırlatmaq istəyirəm ki, yəni 2003-cü ildə Həmkarlar İttifaqının önündə qazi qardaşımız Zahar Həsənov özünü yandırmışdı. Hansı ki, Həmkarlar İttifaqının rəhbəri Səttar Mehbaliyevin öz başlarına etiraz eləmək olaraq bu işi görmüşdü. Hadisənin üstündən 9 il keçməyinə baxmayaraq, bugünə kimi o məsələ ilə bağlı bir nəfər məsuliyyətə cəlb olunmuyub. Ona da görə də qazi qardaşlarım, özünüzü yandırmayın, bu intihar çıxış yolu deyil. Yalnız bir amal altında birləşmək və mübarizə aparmaq, sivil qaydada. Başqa çıxış yolunu biz görmürük. 41-ci qazidir ki, özünü məmurların göstərdiyi o diqqətsizliyə, qayğısız, öz başlarına etiraz əməti olaraq yandırırlar və dünyasını dəyişirlər. Çox üzr bu cür hadisələr, bu cür hadisələrin qarşısını adəti dövlət qurumları, bəzi müharibə yönümə təşkilatlar var, onlardan birgə əməkdaşlıqmək qarşısını almaq lazımdır. Başqa biz çıxış yolu görmürük. Deyəcək sözümüz yoxdur daha. Nə deyək? Allah lənət eləsin bizə zülm eləyən insanlara. Amin.